Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində iki otaqlı həyət evi satılır. Mərkəzi yola yaxındır. Ev kreditlə bir də həm də nağd satılır. Biz hazırda evin həyətindəyik. Bu iki otağın, yəni həyətidir. 4 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Evdə tamamı işlər gedir. Bura yataq otağıdır. Bura qonaq otağıdır. Döşəməsi laminatdır. Kombi sistemin yerləri qoyulub. Bura mətbəxidir. Sənət bələdiyyənin qiymətinə kağızıdır. Bu da sanitar qovşağıdır. Həyəti bir də göstərdim sizə. Yəni belədir. Nəqd 34 minə, kreditlə 40 minə verir. 20 min qabaqca, ayda 500 manat. Köhnə bazara, təzə bazara, məktəbə, bağçaya yaxın yerdədir. Diqqət çəkin, çox sağ olun. Kanala abunə olmağı unutmayın.